Господин Давид, у детей с аутизмом может ли и умственный отсталость одновременно? Можно ли диагнозом и аутизм, и умственная отсталость? Ну, скажем так, у абсолютного большинства детей с аутичными проявлениями есть отставание в развитии, иногда достаточно серьезное, еще за счет того, что у них есть умственная отсталость. Да, это умственная отсталость – это одна из форм проявления той проблемы, которая приводит в том числе к аутизму. Это нарушение, повреждение определенной центральной нервной системы. Ага, demeli merkezi sinir sistemiyle bağlıdır. Merkezi sinir sistemiyle bağlı olduğuna göre aydın meseledir ki, autizm diagnozu koyulan uşakların, yani büyük ekseriyetinde 50 gerilik. Buyurun profesör, devam edebilirsiniz. 50-70 faizinde onda 50 gerilik var. Müşahide olmur. Evet, olur, olur. Kommunikasiya olmur. Yani bunlar hiç kimden demek yovuşmurlar, hiç kimden şeylemirler. Bundan əlavə uşaqlarda mutizm var. Yani bunlar danışmırlar. Təqribən 70% bunlarda nitq yoxdur. Bir de asosialdılar bunlar. Məsələn, həmin uşaqlar tək özləri ilə oynayacaqlar. Stereotip hərəkət edərək özləri ilə oynayacaqlar. Çünki ətraf mühit bunlara çox qorxulu gəlir. Uşaq deməli autizmdir. 5 ildir müalicə olunur. Artıq 8 yaşı var və bir neçə ay əvvəl uşaqda çəp gözlük əmələ gəlib. Həkim söyləyib ki, bunun autizmlə heç bir əlaqəsi yoxdur. Soruşaq, David Bey-dən soruşaq.